Azərbaycan rəhbərliyi bu səbəbdən də hər hansı vasitəsi olmadan prosesin irəli aparılmasının tərəfdarıdır və bu ideyaya sadiqlik nümayiş elətdirir. Elə son danışıqlar da, eyni zamanda kəndlərin azad olunması da və məhz Azərbaycan dövlətinin iradəsində uyğun olaraq həyata keçirilir. Çünki iki toqquşan hazırda Ukrayna cəbhəsində döyüşən əks qütblərin Qafqazın açar ölkəsinin və qarşı tərəfin münasibətlərində vasitəsi olmaq niyyəti sülhə aparmayacaq. Əksinə, gərginliyi tətikləyəcək. Biz bu elə münasibətlərin gərgin fazi adlanması istiqamətində cəhdləri Ermənistanda, Ermənistan daxilində baş verən etirazlarda, bu aksiyalarda da görürük. Hesab olunur ki, Ermənistanda nə qədər gərginlik olacaqsa, Paşinyana qarşı etirazlar, Türkiyə və Azərbaycan əleyhinə sərt çıxışlar, revanşistlərin davamlı etirazları olacaqsa, bu Azərbaycanla Ermənistan arasında sülhün də ertələnməsinə gətirib çıxara biləcək. İndiki halda isə həmin paytaxtlar bölgədə moderator rolunu oynaya bilmirlər. Hal-hazırda vəziyyət onların xeyrinə deyil. Heç şübhəsiz ki, onlar sülhü təmin etmək adı ilə bölgəyə hansısa bir formada nüfuz etmək, burada mövqələrini möhkəmləndirmək və bütün sferalarda dominantlıq əldə etməyə çalışırlar. Və təsadüfi deyil ki, Rusiyanın 44 günlük savaşdan sonraki mərhələdə bölgədə əsas rol oynaması, bölgəyə sülh məramlı qüvvələr gətirməsi və proseslərdə moderator vasitəsi olaraq əsas söz sahibi olaraq çıxış etməsi qərbdə bir mənalı qarşılanmırdı. Və sonraki mərhələdə bu proseslərdə nüfuz etməyə çalışan qərb paytaxtlarının da bir ayrı-ayrı formatlarda bir araya gəlməsinin şahidi olduq. Hətta Azərbaycanın iştirak etmədiyi masalarda qərb paytaxtları toplaşıb nələrsə müzakirə etməyə cəhd göstərdilər. Bu təsadüfi deyildi. Burada mövcudluq, xüsusilə də Qafqazda mövcudluğu təmin eləyə biləcək bir anlam kəsb eləyir. Eyni zamanda həm bölgədə İran amili unudulmamalıdır. Bölgədə mövcudluq həm də gələcəkdə İranla bağlı hansısa bir proseslərdə söz sahibi olmağa xidmət eləyə bilər. Təsadüfi deyil ki, elə son vaxtlar Tehrandan Ermənistana həmin qərb qüvvələrinə qarşı etirazlar ən azı yumşaq formada da olsa ifadə olunur. Həm də Ermənistandakı Avropa İttifaqı missiyası və ABŞ-nin bu ölkədəki aktiv fəaliyyətindən, həmçinin hərbi baxımdan Ermənistana dəstək və s. ilə bağlı niyyətlərindən bir sıra hallarda birgə fəaliyyətindən qaynaqlanır. Eyni zamanda ABŞ hətta bir metallurgiya zavodu adı altında bu bölgədə mövcud olmağa çalışırdı. Bu mənada hesab edirəm ki, bölgə ilə bağlı proseslərdə söz sahibi olmaq, sülh məramlı missiyası ilə çıxış etmək niyyəti həm də həmin qüvvələrin perspektivə hesablanmış planlarının tərkib hissəsidir. Bu gələcəkdə həm də Türkiyənin bölgədə mövcudluğunu və təsirini minimuma endirmək niyyətindən də qaynaqlanır. Hansı ki, anti-Türkiyə mövqələri ki, bugün mövcuddur qərbdə, onlar maksimum çalışırlar ki, necə ki zamanında Ermənistan adlı qondarma dövlətinin Azərbaycan ərazisində yaradılması ilə bu Turan yolunu kəsməyə, eyni zamanda bu bölgədə Türk birliyini sarsıtmağa, yönəliş fəaliyyətlərə faktiki olaraq biganə qaldılar, yaxud da dolayısıyla dəstək veriblər. İndiki halda bu bölgədə Türkiyə təsirində olması, hətta bu təsirin Ermənistanın da əhatə etməsi həmin qüvvələri ciddi şəkildə narahat edir. Eyni zamanda Rusiyada hazırki status quo-nu əldən vermək istəmir və elə Ermənistan rəhbərliyinin son vaxtlar 180 dərəcə mövqeyində dəyişiklik etməsi də həm də buradan qaynaqlanır. Təsadüf edir ki, Ermənistandakı etirazçılar da artıq bir mənalı şəkildə Rusiya meyilli olduqlarını nümayiş elətdirirlər və faktiki olaraq Rusiyadan dəstək alacaqlarını, biraz da dəstəyin artıracağını bir zənn eləyərək nümayişkarana şəkildə Kremlə stafkanı icra etməyə başlayırlar. Bu çox geniş bir planın tərkib hissəsidir. Hesab edirəm, Qərb və Rusiya Qafqaz qalasını məhz Azərbaycan-Ermənistan münasibətlərinin hansısa formada nizamlanması fonunda əldə etməyə və burada möhkəmlənməyə çalışır. Əbədi olaraq, bəlkə ən azı uzun müddətli şəkildə. O mənada bu ziddiyyətlərin biz şahidi olmaqdayıq, amma ziddiyyətlər Azərbaycan və Ermənistan münasibətlərinin tənzimlənməsinə heç cür fayda gətirmir, əksinə hər an gərginliyi tətikləyə bilər.